son sözünü deme yüce. Big ağız. Dönmeyecek azatlığa yetme yüce. Hak yoluna dönmeyecek azatlığa yetme yüce. Asker vatan emaneti, yurt emaneti. Asker ocağı emaneti, ord emaneti. Asker vatan emaneti, yurt emaneti. Asker ocağı emaneti, ord emaneti. Geniş klubda, mədəniyyət evində keçirəsiyik. Yəni, birinci bu kənddə ilkdir, bir kənd rəhbərliyi həqiqi hərbi xidmətə gedənləri çağırıb, yola salmaqı, özünə xoşdur. Bu da bizim vətənə bir növ borcumuz kimi qiymətləndiririk. Və bizim borcumuz ki, siz cavanların arxasında durmaq. Siz cavanlar bizim gələcəyimizsiniz. Bizim gələcəyimiz sizdən asılı, sizin əlində. Mən sizə uğurlar arzulayıram. Sağ olun, sağ olun, sağ olun. Teşekkür ederim. Belediyemize çok kıymetli, çok değerlendirir. Savaşın zafer olsun. Asker vatan emaneti, yurt emaneti. Asker ocağı emaneti, ord emaneti. Asker vatan emaneti, yurt emaneti. Asker ocağı emaneti, ord emaneti. Asker vatan emaneti, yurt emaneti. Asker ocağı emaneti, ord emaneti. Asker vatan emaneti, yurt emaneti. Asker ocağı emaneti, ord emaneti. Yaşar.
azatlığa yetmek için ak yolumla dönmeyecek. Azatlığa yetmek için asker vatan emaneti, yurt emaneti. Asker ocağı emaneti, o emaneti. Asker vatan emaneti, yurt emaneti. Asker ocağı emaneti, o emaneti. Belediyemiz sağ olsun ki belə gençlərə qayğı göstərdi, belə gələn soldatlara. Allah onların yolu yaxın eləsin, uğurun xeyri eləsin. Günlər olsun ki, qayıtsınlar sağ salamat evlərinə gəlsin. Allah qazilərimizə şəfa versin, əskərlikdə olanlara da can sağlığı versin. Ölənlərə də Allah qəni qəni rəhmət versin. Oktyabr ayında fərqli hərbi xidmətə çağırılan vətəndaşlarımızdır, kəndçilərimizdir. Məsələn, onu xeyir dua veririk. Vətənə hərbi xidmətə qurulun əməkdə ürəkləndirik, ruhlandıraq, məqsədimizdir. Bilsinlər ki, orada qeydər bilsinlər ki, bunların arxasında kənd ağsaqqalları, kənd rəhbəri bunların arxasındadır, bunları dəstəkləyir. Sağ geçsinlər, salamat gəlsinlər, vətənə layiqincə qurulun əməkdə ürəkləndirik. Xeyir olsun.